Hörmetli talebeler ve valideynler, bildiğiniz gibi biz bundan önceki videomuzda size Selt College'da derslerin evvelki kaydada devam ettirildiğini demiştik. Bugünkü videomuzda ise həmin dersleri necə müşahidə edirik, onunla bağlı danışmaq istəyirik. Gəlin görək, burada nə baş verir? Sağ tərəfdəki ekranlarda biz hal-hazırda 8 veya 9 dərsi eyni zamanda izləyə bilirik. Bu dərslər fərqli mövzular üzərindədir. Bizim bildiyiniz kimi 4 fərqli komponentimiz var. Bu komponentlər əsas dərslər, danışıq dərsləri, dinləmə dərsləri və inşalarımızdır. İstənilən zaman biz tələbələrin hansı performansı göstərdiyini izləyib onlara lazım müdaxilələr edirik. Məsələn, mən hazırda dərslərimizin birinin səsini qaldırdım və dərslərə... Hello guys, how are you doing? Hi, how are you? I'm fine, thank you. So what are you learning today? Today we are talking about the benefits of studying abroad. Okay, thank you so much. I will see you soon. Bu nümunədə biz tələbələrimizə hər zaman onları izlədiyimizi hiss elətdiririk və onlar daha ciddi və intizamlı şəkildə öz dərslərinə yanaşırlar. Sağ tərəfdəki pəncərədə isə biz tələbələrimizin imtahanlarını daimi şəkildə kontrol eləyə bilirik. Gördüyünüz bu hissədə məsələn, hər hansı bir tələbəmiz imtahanı verdikdən sonra biz tələbəmizin adını yazaraq imtahan nəticəsini açıq aydın şəkildə görür, səhvlərini tələbələrimizə çatdırır və imtahanlarını yenidən verməyini xahiş edirik. Bu bizim sistemimizdə tələbələr hansı sualları səhv, hansı sualları düz işlədiyini görə bilirik. Digər pəncərəmizdə isə tələbələr dinləmə dərslərini bitirdikdən sonra, hansı ki burada dərsləri davam etdirilir, öz inşalarını yazırlar. Müəllimlərimiz isə həmin inşaları öz düzəlişlərini edib tələbələrə geri göndərirlər. Və biz tələbələrin hansı dinləmələri etdiyini və hansı inşaları yazdığını daimi şəkildə görə bilirik. Üçüncü pəncərədə isə bizim hal-hazırda SAT dərsimiz gedir. SAT dərslərimizdə tələbələr riyaziyyat və reading-writing bölmələrini öyrənirlər. Siz bizə sual verə bilərsiniz ki, SAT imtahanları ləğv olub. Dərslər niyə davam eləyir? Mən bu barədə sizə demək istəyərdim ki, universitetlər öz qəbul şərtlərini dəyişdiriblər və heç bir imtahan ləğv olmayıb. Bəzi universitetlər onlayn imtahanlar tətbiq edirlər, bəzi universitetlər isə qəbul tarixlərini uzadıblar. Yəni, siz müntəzəm şəkildə dərslərinizə davam etməli və SAT-inizi axsatmamalısınız. Bu, TOEFL və IELTS imtahanlar üçün də keçərlidir. Beləliklə, mən sizə sonda demək istəyirəm ki, Selt College olaraq biz hər zaman sizin yanınızdayıq. Sizdən öyrənmək, bizdən öyrətmək. Sağ olun.